Buyurun. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya ve mürselin seyyidina Muhammedin ve ala alihi ve ashabihi ecmain amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Aleyküm selam. Elhamdülillah. Yani biz geçen mevzularda da tekfir meselesine tokunduk. Çünkü mesele mühimdi. Yani mühimliği onlar ibaretti ki mesela bununla ne kadar insanlar zamanlar azdı. Düştüler havaricden yoluna. Ve sonda ne kadarsı öldü. Ne kadarsı tutuldu. Evet. Ve hele başka şeylerden danışmam. Aileler dağıldı, uşaklar kaldı, validensiz vesaire vesaire, atasız. Yani tekfirin fesatları böyüydü. Ve ona göre mesele mühimdi. Ve tekfir cemaati var. Peygamber sallallahu aleyhi ve sellem buyurub ki, havariciler kıyamete olacak. Ve ona göre onlar öz şeytani fikirlerin yayırlar. Ve biz demirik tekfir hiç yoktu. Biz deyirik tekfir var. Lakin biz deyirik kaydasında var. Kaydası var tekfirin. Kim edilir? Hansı şartlarla? Ve kim edilir? Ben. Ha, bu mühimdir. Çünkü çoksa azı bunda. Bilmeye bilmeye tekfir edirlər. Yani bir günah görəndə böyük günah vesaire, hatta şirk veya küfür derhal tekfir edirlər. Hansı ki tekfirdə təhlükəli, ümumiyyətlə tekfirdə məsələlərdən biri, mühüm məsələlərdən biri nəyə fikir vermək lazım? Tələsməmək. Tələsməmək. Tələsmək insanı azdırır bu məsələdə. Həmçinin əks tərəfi bəyan eləmək. Çünki Quran-ı Kerimdə də fikir versən, hatta yetebeyyene lehum. Hatta onlara beyan olanacağım. Yani Allah Subhanahu taala buyurur ki biz bir kavme azap vermeli hatta onlara Resul göndermeyince. Ona göre mutlaka beyan olmalıdır. Başa salmak lazımdır. Çünkü insanlar cahilliği içindediler. Xüsusən də cahillər hətta Ərəb ölkələrində var. Qaldı ki bizdə. Özü də kommunizmdən çıxan bir cəmiyyət. Və təzə-təzə biraz özümüzə gəldik. Cahillər əgər Ərəblərdə varsa bizdə görün necədir. Ona görə insan küfürləyir və sonra deyir ki, mənim ki mümin yoxdur. Yəni mənim ki müsəlman yoxdur. Gör nə gündə, yəni bilmir. Bilmir ki, onu deyən çıxır dindən. Ona görə təkfirdə tələsmək lazım deyil. Biz demirik, təkfir yoxdur, var. Lakin təkfirin qaydası var, şərtləri var. Tələsmək lazım deyil. Və təkfirə aid ən qaydalardan biri təkfirə aid. Bilmək lazım, təkfir şəri hökümdir. Şəri hökum odur ki, Allah və Rəsulü kimi kafir görüb, odur kafir. Yəni, sən özündən gəlib, o mənası odur ki, şəri hökum nədir? Yəni, şəri qaydaların, şəriyyətin qanlı qayda qanununla götürülür kafir. Yəni, sən gəlib özündən, təzə bir dənə təkfir eləyə bilməzsən, küfür çıxardıb. Bu bir. İkinci, şəri hökumdirsə, hər kəs eləyə bilməz. Bu mənası odur. Hər kəs də eləyə bilməz. Adi bir dənə balaca bir misal çəkeyim. Məsələn, oğrunun əli kəsilməlidir. Çünki şəriət çıxış yollarından biri odur. Yoxsa düzəlmir. Oğru düşür türməyə, çıxır düzəlmir. Çıxanların da çoxu düzəlmir.
az faizi düzelir. Həllaclardan biri odur. İnsanların haqlarını qorumaq üçün vəsait başqalarının. Lakin sən görsün oğrunu, o deməkdir ki, sən geyib onun əlini kəsə bilərsən, yox. Sənliyi deyil. Kimin dişi? Hakimin işi, dövlətin. O da tələsi yox. Qazı, məhkəm olacaq. Sübut olunacaq. Sübut olunacaq. Hökum veriləcək ondan sonra. Təsələn, hələ adi məsələ oğurluq. Kafir isə bundan daha ağırdır. Çünki sən bunu dindən çıxardırsan. Mallı qanı hava olur. Hə, manı, malı, qanı, evzi, həmin şey halaldır. Ona görə təkfir ağır məsələdir. Yəni bunu o balaca cıddanlar xabaricdən başa düşmürlər. Bir də geyib orada bir iki dənə ərəb dili öyrəniblər. Oxumağı biraz bilirlər. Elə bilirlər ki, yığıblar hərəsi ətrafına 5-10 nəfər başlayırlar öyrətməyə. Sən birinci bunu öyrədir. Birinci ətrafındakilər başa sal ki, bu məsələyə girişməsinlər. Olarlıq deyil. Biz deyəndə girişmə, o deməkdə öl. Biz təkfirin qabağını aldıq, yox. Onlar elə başa düşür. Onlar səhv başa düşür. Yox, biz təkfir əleyhində öl. Biz təkfir var qaydasında. Biz deyirik, qaydasında var, şərtləri var. Hər adam eləyə bilməz. Biz təkfirdə ifratın əleyhindəyik. İfrata varıblar onlar. Kim ki şəriətdən çıxdı, ya ifrata varır, ya da təfritə. Elhamdülillah, biz xavariclərlə, murciələrin arasındayıq bu məsələdə. Necə ki, başqa məsələlərdə də. Ona görə təkfir şəri hökmdir. Mənası nədir? Allah və Rasulü kimi təkfir edir, o kafir görüb, odur. Sən özündən ixtira eləməzsən nəsə. Mənası nədir? Sənin hər adamın işi deyil. Mənası nədir? Alim eləməlidir. Çünki şəri hökmdürsə, hökmləri bilmək lazımdır. Yəni bu saat təkfir eləyənlərin soruşan hökmlərindən bilmir. Bilmir, o elə başa salıblar ki, sən təkfir elə. Yəni təkfir eləməsən, sən özün kafir olacaqsan. Ona görə hərif şübhədədir, qorxu içindədir, vəsvəsədə. Ona görə tələsir. Bir şey olan kimi, qəfi yox, qəfi yox. Elə bilir ki, eləməsə özü də kafir olacaq. O eləyəndə onu elə başa şeytan da vəsvəsə eləyib və öyrəşir. Və o qayda kimi gətirirlər? Kafirə kafir. Kafiri kafir görməyən, o kafirdir. Ha, o əsli kafirdən söhbət gedir. Söhbət qiblə əhlindən gedmir. Əsli kafir, xristiyan və yaxud. Ha. O çünki onu deyən, o qaydanı gətirən, əgər qaydadırsa, Məhəmməd Əbdülvahab rahiməhullah, rahmətən vasiya, o deyir ki, mən Əhməd Bədəvinin, Əbdülqadir Ceylaninin qəbrinə ibadət eləyənləri təkfir eləmirəm. Çünki onlara gəlib haqq çatmayıb, bəyan olmayıb buna. Necə yəni bunu deyən? Sonra deyir ki, kafiri kafir görməyən? Özü kafir. Özü kafirdir, yəni əsli kafir olanı. Yoxsa müsəlman, qiblə əhli, cahil bu qaydanı tətbiq eləmək olmaz. Xavariclər, təkfirçilər, şəyatin, onlar ümumi şeyləri belə gətirirlər, qayda kimi, ayə kimi, hədis kimi. Alladırlar cavanları, uşaqları, balacaları. Bəli. Nə qədəsi də allanır, sonra gedir, ardınca ölür, boş şuar altında, boş-boş şuar altında və ya türmədədir. Oradan da çıxır heç nə. İslam heç bir fayda vermədi. Əksinə, 15 il yatmaqdansa, sən 15 nəfəri, ildə bir nəfəri, ildə bir nəfəri, hətta çəkindirsəydin ki, Allaha şərik qoşma, o tərk eləsəydin şirki, o daha sənin üçün faydalı olardı. Lakin başa düşmürlər, səfihdirlər. Çünki bu fikrə girən səfih olur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm səfihləşir. Bağlanır, heç də daha başa düşmür. Nə gəlir, dan gedir ondan. Ona görə təkfir məsələləndə əsas qaydalardan biri bilmək lazımdır ki, təkfir şəri hökmdir. Şəri hökm mənası odur ki,
Allah və Rasulü təkfir kim eləyib odur? Mənası odur ki, bunu şəri hökmdirsə, hər adam eləyə bilməz. Necə ki, başqa hökmləri qazılar, alimlər verir. Şəri hökm odur ki, onu ancaq əhkamları bilən adam eləməlidir. Hər adamın girişməyi düzgün deyil. Şəri hökm mənası budur. Və ona görə tövsiyə edirəm, çəkinin belə məsələlərdən, sizə aid olmayan məsələlərdən çəkinin, xvariclərə qulaq asmayın, inanmayın onlara, onlar şeytandılar və alladırlar və salam. İndiyə kimi nəyə nail olur? Tarix boyu. Mən istəyirdim, bir toxunum namaz tərk eləyən hökmünə qalsın gələn dərsin, nəsə uzandı. Yəni, indiyə kimi tarix boyu, ümumiyyətlə, görsənim, onlar nəsə eləyiblər, bir irəliləyik olub, bir istərindən bir etmək. Heç nə, ancaq zərər veriblər müsəlmanlara. Ancaq zərər veriblər. Ancaq zərər veriblər. Hətta indi də, bax, Suriyada nə edilər heç nə? Zərər verdilər. Bəli. Çinistanda nə edilər? Ancaq zərər verdilər. Afqanistanda nə edilər? Ancaq zərər verdilər. Bunlar şeytandılar. Yəni, bunlar fəsad eləyəndir. Və harada, hansı ölkədə problem var, səbəb bunlardır. Müsəlmanlara. Bəli. Hansı ölkədə İxvanın Müslümin yayılıb, Hizbili yayılıb, xavaricilərin Hizbiliyin bir qoludur. Bəli. Problemdir. Oradakı müsəlmanlara başqalarına da problem olur. Lakin bunu düşünməyən üçün ağıl lazımdır ki, başa düşsün. Onlar nə fikirləşirlər? Onlar başqa cür fikirləşir. Onlar elə bilirlər ki, bu fırladır, bu deyəsən, yaltağıdır, harca işləyir, bu cip almağı üçün belə eləyir, bu üçün belə göstərir ki, necə adil deyir, belə deyirdi ki, meçidi bəlkə hökumət açsın. Türbəcük elə danışırlar. Səfihlər, şeyatın.